Burcu Biricik sevimli qızı Luna ilə birlikdə çəkdirdiyi yeni fotolarını izləyiciləri ilə bölüşüb. Səmimi və rəngarəng kadrlar qısa zamanda diqqət çəkib. Fotolarda ana qızın birlikdə keçirdiyi xoş anlar və aralarındakı isti münasibət açıq şəkildə görünür. Yaşıl çimərlik geyimində kamera qarşısına keçən Burcu Biricik enerjisi və gülərüz görüntüsü ilə diqqət çəkib. Balaca Luna isə anasının qucağında olduqca xoşbəxt görünür. Ana qızın bu təbii və səmimi görüntüləri sosial mediada izləyicilər tərəfindən maraqla qarşılanıb. Burcu Biricik şəxsi həyatını çox göz önündə yaşamaq sevməsə də, zaman-zaman qızı ilə bağlı belə özəl və şirin anları paylaşır. Yeni fotolarda onun izləyicilərinə üzündə təbəssüm yaradacaq görüntülərdən olub. Sizcə Burcu Biricik və qızı Luna çox şirin görünmürlər?